10 may 2014-cü il. Biz dəniz səviyyəsindən təxminən 1000 metrə hündürlükdə Quludaş Sıra dağlarının bir parçası olan Ulu Qaya'nın həndəvərindən, yəni bu əraziden bir yaz günü təbiətin yaşıl dona büründüyü bir vaxta bir kəndin tarixindən, yəni bir Oğuz yurdunun tarixindən sizə məlumat vermək istərdik. Əlbəttə, gördüyünüz bu Ulu Qaya minilliklər, milyon illər ərzində belə vüqarla, əzəmətlə durduğu halda ona sığınan və təxminən 2500 il, 2600 il tarixə malik olan Daşkənd kəndini öz həndəvərində ona, yəni ona Ulu Qayaya kürəyini söykəyərək tarixinə şahidlik etmişdir. Əlbəttə, ilin hər fəslində yardımlı gözəldir. Amma yazda yardımlının əzəmətli dağlarını, gözəl, zəngin floraya malik dərələrini, qıcıltı ilə axan şəlalələrini, mirvarı kimi parıldayan və ayna kimi işıldayan bulaqları, bumbuz bulaqları bu ərazinin füsunkar təbiətini biraz da gözəlləşdirir. Yəni insanlara bu əraziyə gəl-gəl deyirlər. Sözümüz heç də bu gözəllikləri önə gətirib insanlara təbliğ etməkdən əlsəvayı, bir kəndin qədim tarixindən, bir Oğuz elin tarixindən sizə məlumat vermək istərdim. Yardımlı rayonun tarixi də qədimdir. Yəni hələ Alar mağarasından tapılan ayrı-ayrı arxeoloji nümunələr sübut eləyir ki, bu ərazilərdə insanlar zaman-zaman məskunlaşıblar. Yəni alimlərin qənaətincə böyük alim Məmmədəli Hüseynov, arxeoloq alim, sübut etmişdir ki, 150-200 min il bundan əvvəl qədim Neandertallar yardımlı ərazinin, yəni Alar ərazisində mağaralarda yaşayıblar. Yəni bu ərazilərin tarixi keçmişi çox qədimdir və keçmiş kəndlərdən biri də düz Həndəvərində, Gənşərində durduğumuz və bu gün onu bir quş uçuşu məsafəsindən izlədiyimiz, gördüyümüz bu Daşkənd kəndidir. Kəndin tarixi çox qədimdir. Yəni mütəxəssislərin, alimlərin, ayrı-ayrı toponimşünasların qənaətincə bu kənd 2600 il, 2500 il, 2600 il bundan əvvəl qədim insanlar, yəni bu ərazilərdə babalarımız bu kəndin qədim sakinləri bu ərazidə yaşayıblar, yaradıblar, soyunu bu günə daşıya biliblər. Sizə məlumat verim ki, yardımlı ərazisində bir çox tarixi abidələr, yəni 92 tarixi abidəmiz vardır, hələlik bizə məlum olan. Bunlardan 51-i Respublika əhəmiyyətlidir. Yəni nəinki yardımlı tarixini, eyni zamanda Respublikamızın tarixini özündə ehtiva edir. Bu qədim tarixi kəndlərdən biri olan Daşkənd kəndində bu gün ayrı-ayrı arxeoloji tapıntılar, müxtəlif qədim yaşayış yerləri, qala yerləri, toponimikası sübut edir ki, bu ərazi böyük bir tarixin tarixə şahidlik edibdir. Əlbəttə, kəndin özündə verilən məlumata görə, yəni axtarışlara, tədqiqatlara görə kənd hələ eramızdan əvvəl bu ərazilər məskunlaşıblar. Yəni qədim kəndin əsl əvvəlki adı Moran olub. Bax, yuxarıda gördüyünüz bu ərazilərdə bu gün böyük bir qəbristanlıq var, tarixi məkan var. Oradan daş qutu qəbirlər, küp qəbirlər mədəniyyəti nümunələri bir tarixi abidə kimi qorunub saxlanılır və bunlar hamısı faktiki olaraq qədim kəndin qədimliyinə dəlalət edir və sübut edir. Və eyni zamanda kəndin həndəvərində olan ayrı-ayrı çox maraqlı toponimləri var. Məsələn, Drazeyra,
qədim Alban adı ilə həm səsləşən Palman adlı tarixi məkan, Binələr adlı tarixi məkan. Mən sizə məlumat verir, Binələr çox böyük mədəniyyət yeridir. Bu gün də tarixi abidə kimi qorunub saxlanılır və orada çox maddi mədəniyyət nümunələri, çoxlu seynələr, saxsı seynələr, saxsı küplər, döyüş silahları, mənşət əşyaları, qadın bəzəkləri tapılıb və bu gün bir maddi sübut olaraq yardımın rayon tarixi yaşaması muzeyində qorunub saxlanılır. Və eyni zamanda Yardımlı rayonun Daşkənd kəndi də sonradan o kənd, yəni Moran kəndi naməlum səbəblər üzündən bu kəndi sonradan unudulmuş və kəndin əsas mərkəzi yuxarı yox, yəni şimal qutaracağı yox, cənub qutaracağında məskunlaşmaq gördünüz bu ərazilərdə. Yəni bu ərazilərdə indiki Daşkənd kəndinin mərkəzi hesab olunur. Bu kənd özündə də, insanların danışığında da, insanların adət-ənənələrində də, insanların dil xüsusiyyətlərində, şibələrində də qədim Oğuz yurdu olduğunu sübut edir. Məsələn, gördüyünüz bayaq mən sizə deməli, məlumatı ilk başlayanda Ulu Qayanın adını çəkdim. Ulu sözü bildiyimiz kimi 100-100 türk sözüdür və ulu, böyük, uca, nəhəng, vüqarlı, əzəmətli deməkdir. Və bu da tarixi fakt sübut olunmuşdur ki, türk sözüdür. Yəni bu qayana Əhəndəvərində sığınıb məskunlaşan qədim daşkəndlilər eyni zamanda kəndin mərkəzində qərar tutan buz kimi suyu olan bulağa da ulu bulağı, ulu babalardan bu günə qədər ulu bulaq adlandırıblar. Həm ulu bulaq, həm ulu qaya sözün özün də ehtimalları bu kəndin Oğuz yurdu olduğunu sübut edir. Eyni zamanda kəndin bu günlər adət-ənənəsində də, hətta onların mifoloji düşüncəsində də bu gün bir çox deməli, Türk Oğuz elinin olduğunu sübut edir. Məsələn, daşkəndlilər həmişə yardımlı şivələrində et tar sənə kömək olsun, et tarın olsun sözünü tez-tez işlədirlər. Yəni, mütəxəssislərin toponim şünasların qənaətincə əslində bu tari sözü yox. Zaman-zaman keçib deformasiya uğramış tanrı sözüdür. Yəni, et tanrın olsun, et tarı sənə kömək olsun. Yəni, tarı deyə də tanrı sənə kömək olsun. Bax, bu gündə demək olar ki, bu kənddə bu ifadəni tez-tez işlədirlər. Sonra sizin məlumat verim ki, deməli, Daş kəndinin qəbrəstanlığı çox qədimdir. Yəni, bu günlərdə də bir neçə dəfə bu qəbrəstanlıqda insanlar dəfn edərkən çox maraqlı, deməli, eramızdan əvvəl 5-ci, 6-cı əsrə aid sənduqət tipli qəbirlərin qalıqları, maddi mədəniyyət nümunələri, eləcə də daş qutu qəbirlərin nümunələri aşkar olunmuşdur. Biz bir neçə dəfə həmin qəbrəstanlıqda olan tarixi abidələri tədqiq etmişik. Məsələn, orada olan qəbrüstü abidələrin əksəriyyəti eramızın ilk əsrləri, orta əsrlər dövrünü yadigarıdır. Bax, deməli, qəbrəstanlıqda olan, şimal tərəfdə olan qəbrüstü abidələr özü 15-16-cı əsrin ehtimal olunan daş qəbrüstü abidənin üzərindəki çoxlu maraqlı naxışlar var. Bu naxışlar üzərində astronomik ifadələr deməli cızılmışdır, daha doğrusu həkk olunmuşdur. Bəzi deməli daşların üzərində hətta deməli çərxifələk deməli elementləri də nəzərə çarpır. Bu çərxifələk elementi də hələ qədim deməli daşkəndlilərin ulu babalarının deməli mifoloji düşüncəsinin qədimliyinə sübut edir. Və ilk orta əsrlərin dövrünə aid yenə də qəbrüstü abidələrdə olan naxışlar, üzərindəki olan döyüş silahlarının cizgiləri də müxtəlif, ümumiyyətlə, epitafik abidələr hamısı bu kəndin qədim tarixindən xəbər verir. Məsələn, 4-5 il bundan əvvəl bu kəndin qəbrəstanlığından sənduqət tipli qəbir aşkar olunmuşdur və bu qəbirin, deməli, sənduqə, saxsı sənduqə olan bu qəbirin üst hissəsi bu günün bir parçasıdır.
rayon tarixdaşnaxın muzeyində qorunub saxlanılır. Onun üzərindəki olan naxışlar, yəni həndəsi naxışların zənginliyi də göstərir ki, bir zamanlar bu ərazidə yaşayan daşkəndlilərin ulu babaları böyük bir mədəniyyətin deməli varisləri olublar. Deməli bu mədəniyyətdə özlərində daşıyıblar. Kəndin həndəvərində olan buz qalası, kərəm oran, quş tutan, eləcə də bir barat ölən, əli ölən və yaxud gildərəzil, girdələzil, sələm bulağı kimi ərazilər də tarixi məkanlar olublar. Yəni, bu ərazidə zaman-zaman insanlar yaşayıblar, öz nəslini, soyunu bugünə daşıyıblar. Kəndin insanları da çox cəsur, qorxmaz, igid, əməksevər olublar və böyük vətən müharibəsi adlandırılır. İkinci Cəfan müharibəsində də onların bir çoxları igidliklə vuruşub, bəziləri itkin düşüb, bəziləri müharibədən qürurla qayıdıblar, əmək cəbhəsində yenə də öz fərasətlərini, öz bacarıqlarını göstəriblər, tanınıblar, Sovet hökumətinin tanınmış əmək adamları olublar. Kənd müstəqilliyimiz ilk illərində də yenə də öz töhfəsini verməyə çalışır. Müstəqilliyimiz ilk günündə qanlı yanvar şəhidi olan Tofiq İsmailov məhz bu kənddəndir. Yəni, Tofiq İsmailov Bakıda məskunlaşsa da, onun atası Bakıda məskunlaşsa da, Sumqayıtda məskunlaşsa da, əslində Tofiq İsmailov bu kənddəndir, bu köçdəndir və bu gün kənd özü qüruru şəkildə Tofiq İsmailov kimi şəhidinin vətən uğrunda həlak olmasından qürurlanır və bu el obanın bugünkü firavan həyatına töhfə verdiyindən şənləri. Kəndin özünün ziyalıları da çox olubdur. Bu kənd də uzun illər məktəb direktoru olan, əsli yardımı kökənli olan Nəsirov Zöhrab bu kənddə deməli direktor kimi fəaliyyəti dövründə ziyalı təbəqəsinin yetişməsində, yəni 20-ci əsr 60-cı illərdən sonra ziyalı təbəqəsinin yetişməsində çox böyük əməyi olub və